Fransa sürətlə Ermənistanı silahlandırır və bölgəni münaqişə zonasına çevirmək üçün müxtəlif addımlar atır. Millət vəkilləri iki tərəfli münasibətlərdə Fransanın uzun müddət ərzində sərgilədiyi destruktiv fəaliyyətin faktiki olaraq pik həddə çatdığını deyiblər. Milli Məclisin növbəti iclasında Rusiya sülhməramlılarının Qarabağdan çıxarılması da müzakirə edilib. Fransa parlamentinin hər iki palatası, Senat və Milli Assambleya ölkəmizə qarşı vahid cəbhədən çıxış edərək, hamılıqla qəbul edilən beynəlxalq hüquq prinsiplərinə dəfələrlə hörmətsizliyi nümayiş etdirib. Aşkar formada təcavüzkar Ermənistanı dəstəkləyib, Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini sual altına alan qətnamələr qəbul edib. Millət vəkili Nizami Səfərov bildirdi ki, Fransa BMT-nin Təhlükəsizlik Şurası, Avropa İttifaqının parlamenti və digər beynəlxalq platformalarda Azərbaycana qarşı müxtəlif sənədlərin qəbul edilməsi üçün xüsusi fəallıq nümayiş etdirib. Cənubi Qafqaz regionunda beynəlxalq sülhün və təhlükəsizlik rejiminin bərqərar olunmasına heç bir maraq göstərməyən Fransa sürətlə Ermənistanı silahlandırır və yenidən bu bölgəni münaqişə zonasına çevirmək üçün müxtəlif addımlar atır. Əlbəttə ki, belə cəhdlərin qarşısı dövlətimiz tərəfindən qətiyyətlə alınacaq və istər iqtisadi, istərsə də hərbi cəhətdən regionun ən qüdrətli ölkəsi olaraq Azərbaycan gündəlikdə duran bütün problemləri ən səmərəli formada həll edəcək. Millət vəkilləri bildirdilər ki, Rusiya sülhməramlılarının Qarabağdan çıxarılmasından sonra iki tərəfli dostluq münasibətləri daha da güclənəcək. Lakin bu məsələdə Amerikanın reaksiyası ciddi təəssüf doğurur. Dövlət Departamentinin nümayəndəsinin bu məsələni şərh edərkən Rusiyanı etibarsız müttəfiq adlandırması, sülhməramlıların Qarabağdan çıxarılmasını alqışlamaması, əksinə mənfi tərzdə şərh etməsi Amerikanın riyakarlığının göstəricisidir. Bu bir daha onu göstərir ki, Amerika və Fransa münaqişənin həllinin ən böyük əleyhdarlarıdırlar və onlar münaqişənin bitməsini istəmirlər. Əmək pensiyaları haqqında qanun müzakirəsi zamanı isə bildirildi ki, yalnız valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş uşağı övladlığa götürüb 8 yaşına dək tərbiyə edən həmin kateqoriyadan olan qadınların, eləcə də əlilliyi müəyyən edilmiş uşağı olan şəxslərin erkən pensiya hüququ yaranacaq. İclasda Xəzər dənizində süni torpaq sahələrinin yaradılması ilə bağlı yeni qanun layihəsi də birinci oxunuşda qəbul edilib. Sənəddə süni torpaq sahələrinin yaradılma formaları və süni torpaq sahələrinin yaradılmasına dair ümumi tələblər, süni torpaq sahəsinin yaradılması üçün və müraciətə baxılması qaydaları öz əksini tapıb. Milli Məclis Hesablama Palatasının ötən ilki fəaliyyəti ilə bağlı hesabatını da qəbul etdi. Fidan Səfər, Space Xəbər.